Hoş gördük kanalımın əziz izləyiciləri. Bu dəfə mən sizinlə Yapon yazıcısı Yukio Mishima'nın yaradıcılığı haqqında danışmaq istəyirəm və əsasən də onun ilkin dövr yaradıcılığına, xüsusilə də hekayələrinə nəzər yetirməyə çalışacağım və mənə elə gəlir ki, Yapon yazıcısı Yukio Mishima'nı tanımayanlar üçün bu buraxılış bir yol göstərici, yol nişanı rolun oynaya biləcək. Yukio Mishima 1925-ci ildə təbii ki, Yaponiyada anadan olub və 1970-ci ildə vəfat eləyib, daha doğrusu xarakiri edərək həyatına son qoyub. Bunun da müəyyən səbəbi var. Onu deyim ki, cəmi 45 il yaşamasına baxmayaraq, Yukio Mishima çox parlaq bir həyat sürüb. İstər yazıcı kimi, istər karateçi kimi, istər bodybuildingçi kimi, istər aktyor kimi, istərsə də siyasi lider kimi öz sözünü Yapon cəmiyyətində öz sözünü demiş bir şəxsiyyətdir. Xüsusilə də mən oxuculara və məni izləyənlərə onu demək istəyirəm ki, Yukio Mishima çox olduqca heyrətamiz bir iradəyə malik yazıcıdır. Çünki biz əgər onun həyatına nəzər yetirsək, görərik ki, o uşaqlıqdan cılız bir xəstəhal bir şəxs olub və bunu barədə onun bəzi hekayələrində də qeyd olunur. Misal üçün, siqaret hekayəsində bu barədə qeyd olunur və Mishima sonradan bu arıq, cılız canı ilə gəlib Yaponiyada tanınmış bodybuilding ustasına çevrilib, karateçi kimi tanınıb və bunu maraqlıdır ki, təxminən 20 yaşlarından sonra bu sahədə də parlamaq istəyib, 20 yaşlarının sonlarında və qısa müddətdə də öz iradəsini ortaya qoyaraq arzusunu gerçəkləşdirib və aktyor kimi də tanınıb. Mən bunları niyə vurğulayıram? Məqsədim əslində Yukio Mishima'nın digər sahələrdəki uğurlarını qabartmaq deyil. Əlbəttə, dünya ədəbiyyatında başqa yazıcılar da olub ki, həm şairliyi ilə məşğul olublar, həm yerli musiqisi kimi tanınıblar, daha doğrusu həm yazıcılıqla məşğul olublar, həm musiqiçi kimi, aktyor kimi də tanınıblar. Yəni, Yukio Mishima bu baxımdan nadir nümunə sayılmır. Sadəcə olaraq Mishima bu qısa bir həyatında həm də bunlarla bərabər böyük bir-birindən dəyərli əsərlər də yaradıb. Onun Maskanın Etirafları, Qızıl Məbəd piyesləri, Xanım Desad piyesi misal üçün məşhur piyeslərindəndir və bütün bunlar hər biri əsər kimi, bədii əsər kimi yüksək dəyərə malik ədəbiyyat nümunələrdir. Mən onun üçün Mishima'nın həyatını bu qədər qabardıram ki, o məhz bu qısa ömürdə həm yazıcı kimi böyük şöhrət qazana bilib, hətta onun adı Nobel mükafatı namizədləri sırasında bir neçə dəfə çəkilib, aktyor kimi də fəaliyyət göstərib və ömrünün son illərində, daha doğrusu 43 yaşlarında o Qalxan adlı cəmiyyət yaradır və bu cəmiyyətin məqsədi müharibədə, 2-ci dünya müharibəsində Amerikaya, dünyaya ümumiyyətlə məğlub olmuş Yaponiyanı utanc verici bu məğlubiyyətin gətirdiyi ətalətdən xilas olmağa çağırır. Yapon cəmiyyətini silkinməyə çağırır və bu utanc verici, bu imicdən xilas olmağa özündə təpər tapıb yenidən qüdrətli bir qədim ənənələri və özünə məxsus dünya görüşü olan Yapon xalqını, Yaponiyanı, Yaponiya dövlətini təzədən yəni özünə qayıtmağa belə deyək ki, çağırır. Bunun üçün də imperatorun ətrafında toplanmağı onun cəmiyyətində əsasən
məqsədlərindən biri o olur və 1970-ci ildə də bu məqsədlə üsyan edir. Yaponiyanı eləcə də Amerikanın belə deyim əsarətindən xilas eləməyə çalışır, lakin onun bu üsyanı uğursuzluqla başa çatır. Heç kəs üsyana qoşulmur. Bundan sonra o xarakiri edir və xarakirini də bir dəfə eləyə bilmir. Onun yoldaşları sonda onun başını kəsməyə məcbur qalırlar. Bu da bir samuray üçün təhqir edici bir ölüm hesab olunur. Əslində, yəni xarakiri prosesi onun qaydalarına uyğun keçməyəndə, o proses bir dəfəyə həyata keçirilməyəndə bu samuray üçün təhqir hesab olunur. Mənim məqsədim odur ki, indi sizə bir neçə hekayələrindən də nümunə gətirəcəm. Mishima bax ömrünü bu qədər hissələrə, parçalara ayırmışkən bir-birindən dəyərli, bir-birindən gözəl əsərlər, bədii əsərlər yazaraq ortaya qoya bilir. Maraqlıdır ki, Mishimanın hələ ilkin gənclik dövründən yazdığı əsərlərdən onun necə yəni ustalığı özünü göstərir. Bu çox belə hər şeydə təəccüblüdür də demək olar. Yəni ilkin dövrlərdən o böyük bacarığa sahib olduğunu, istedada sahib olduğunu əsərlərində göstərə bilir. Məsəl üçün 1941-ci ildə cəmi 46-cı ildə cəmi 21 yaşında yazdığı Siqaret hekayəsi kitabda da indi sizə bu kitabı göstərəcəm. Kitabda da yer alan ilk hekayədir ki, orada 21 yaşında yazır və bunu böyük Yapon yazısı Yasunari Kawabata'ya göstərib, o da bəyənərək hekayənin çapında köməklik göstərib. Mən sizə bu kitabı göstərmək istəyirəm. Yaz ortasında ölüm, yəni yay ortasında ölüm. Burada Mishimanın hekayələri toplanıb. Əgər tanışlıq üçün bu kitab da bəs edər. Bu kitabın da, yəni bu kitabı da alıb, əldə edib, oxuyub Mishima yaradıcılığı ilə tanış ola bilərsiniz. Mishimanın yaradıcılığında məni ən çox təsirləndirən məqamlardan biri odur ki, hələ bu dediyim kimi ilkin hekayələrində də belədir ki, Mishima heç yerə tələsmədən, aramla, bütün gördüklərini bacarıqla o kağıza köçürə bilir. Onun Siqaret adlı ilk hekayələrindən sayılır. Siqaret adlı hekayədə demək olar ki, xüsusi bir hadisə yoxdur. Yeniyetmə bir oğlandır və o ilk dəfə siqaret çəkməyə başlayır. Bunun qorxusu var valideynləri, ailəsi yanında və o kiçik məktəb mühitində də fərqlənib dəliqanlı olduğunu, belə deyim, cahil olduğunu göstərmək üçün siqaretə başlayır və məktəbin o avara, o qolu güclü uşaqları arasında fərqlənmək üçün, görünmək üçün o siqaret çəkir və bu xüsusi bir burada bir hadisə, bir dramatizm yoxdur. Amma Mishima onu o qədər məharətlə, o qədər yerli, yataqlı onun təsvirlərlə təqdim edir ki, hekayə səni sadəcə valeh edir. Bundan başqa Mishimanın kişi-qadın münasibətləri ilə bağlı özünə məxsus yanaşması var. Bunu Haruko hekayəsi var. Burada Haruko, Sasaki, Michiko və bir də baş qəhrəmanın məhəbbət üçbucağı deyək. Burada Haruko'nun xalasıdır, Michiko isə xalasının öcəy qızıdır və bu üçlünün arasında yaranan bir məhəbbət, sevgi münasibətidir ki, Mishima burada elə bir bu münasibəti o qədər belə deyim, erotizmə qaçmadan onun yalnız ideallaşdıraraq təqdim etməyi bacarır. Məhəbbətlə bağlı, eşq mövzusu ilə bağlı, misal üçün Safiyyət Şamları adlı bir hekayəsi var ki,
Burada 16 yaşlı bir kızdı Mio ve o dayeli gelir, körpe uşağı götürüp saxlayır. Sonra onun bir aşık olduğu bir özünden bir neçə yaş büyük adam var ki, onun evlidir ve uşağı yoktu ve o birdenbire uşağı götürür onlara. Tabii ki açık şekilde vermir, uşağı saxlamağa verir ve tuvalete gitmeye adına kaçıp çıkıp gelir ve o fikirleşir ki, bu uşaq vasitəsilə onu sevgisini bildirir. Sanki bu uşaq onların ikisinin uşağıymış kimi. Əlbəttə bu yeniyetmənin düşdüyü hülyadır, o daxilindəki təlatümlərdən doğan belə anormal bir vəziyyətdir. Amma Mishima bu anormal vəziyyəti diqqətə layiq şəkildə təqdim edib. Mənə elə gəlir ki, mən belə deyərdim ki, Mishima sanki bədəninə bir qeyd cihazı yerləşdirib. O ətrafında baş verən bütün hər şeyləri, bütün hər şeyi izləyir və o sonra onu kağıza köçürə bilir. Nədən bu qənaətdəyəm? Çünki Mishima bəzən adamların gözündən qaçan, bizim ətrafımızda baş verən, lakin biz bu baş verənlərə önəmsəmədiyimiz, diqqəti bəzən heç haqqında nəinki danışmaq istəmədiyimiz, onun sözə belə çevirə bilmədiyimiz, yəni bunu bacarmadığımız elə məqamlar olur ki, biz onu görürük, bilirik, hiss edirik, amma onu sözə çevirib danışmaq qabiliyyətinə malik deyilik. Çünki o özü sözə çevrilə bilmir. Yəni o, bunun günahı bizdə deyil. Bunun günahı o həmən o hadisədə, həmən o prosesdədir ki, onun sözə çevrilmək gücü, imkanı yoxdur. Bax, Mishima həmin o imkansızlıqları onları sözə çevirmək bacarığına, qabiliyyətinə malikdir. Bundan başqa məni bu kitabda heyrətləndirən məqamlardan biri də odur ki, Mishima eyni dərəcədə də qadın hisslərini vaqifdir. Mən sonradan baxanda ki, Mishima yeniyetməli yaşına kimi nənəsi ilə yaşayıb. Onun bəzi hekayələrində də bu nənəsi ilə yaşamağı kiçik detallarla da olsa hiss edilir. Yəni Mishima eyni dərəcədə görünür oradan qadın hisslərin, qadın duyğularını yaxından görüb, müşahidə edə bilib ki, sonradan onun əsərlərində istifadə edib. Yeri gəlmiş ki, onun bulmaca hekayəsi də var ki, bu da kişi-qadın münasibətinə tam fərqli bir, maraqlı bir baxışdır. Ümumiyyətlə, Mishima Yapon ənənəsini, Yapon dünya görüşünü, Qərb dünya görüşü ilə birləşdirib və onun yaradıcılığı məhz bu iki dünya görüşünün Şərq Yapon fəlsəfəsi, Şintoizm, Buddizm fəlsəfəsi, Zen Buddizm fəlsəfəsi və onun üzərində xüsusən Alman fəlsəfəsi, Nietzsche, Qərb ədəbiyyatı onu birləşdirərək öz yaradıcılığında istifadə edib Mishima. Mən sizə yay ortasında ölüm hekayəsindən də bəhs eləmək istəyirəm. Bu hekayə şəxsən mənim üçün olduqca misilsiz, olduqca gözəl və kədərli bir tarixçəsi, əhvalatı olan bir hekayədir. Burada Tomoko Ikuta adlı bir qadın qəhrəmandır və o uşaqları ilə, üç uşağı və balızı ilə tətil qəsəbələrindən belə deyim ki, istirahət şəhərciklərindən birinə gəlir, yay dəniz sahil qəsəbələrindən birinə gəlir və burada o dincəlir. Pansionda olarkən balızı uşaqlarla çimərlikdə çimir və birdən uşaqlardan ikisi yox olur, təbii ki, suda boğulur. Ondan sonra balız da onları xilas eləmək üçün gedir və o da ölür. Hekayə Tamako Ikuta'nın uşaqların və balızın itkisindən sonraki yaşantıları hekayədə əks olunub. Onun daha sonra ümumiyyətlə mən ətraflı danışıb hekayə haqqında, yəni onu məlumat vermək istəmirəm. Amma deyim ki, bax, bu hekayədə bir qadının sarsıntıları, onunla bağlı ağrı acılar, elə məqamları Mishima göstərə bilib ki, bu acıları ya yaşayıb görmək olar, ya da dediyim kimi gələsən
o qədər güclü müşahidə qabiliyyətinə malik olasan ki, bunları görə biləsən, qadın hisslərin bu qədər dərindən duya biləsən, ağla gələ bilən bütün məqamları o Mishima yay ortasında ölüm və kifayət qədər də böyük həcmli hekayədir orada göstərib. Deməyim odur ki, bax bu hekayədə də olduqca kədərli və heç bir əslində sentimentallıq olmayan Mishima məşhur bir deyimdə olduğu kimi danışma, göstər prinsipindən istifadə edərək ilmə-ilmə, söz-söz, cümlə-cümlə hekayəni ətraflı şəkildə yerli yatağlı hər şeyi göstərir. Mən fikrimi təxminən belə yekunlaşdırmaq istəyirəm ki, bayaq dediyim siqaret hekayəsini 21 yaşında yazıb, yay ortasında ölüm hekayəsini 27 yaşında yazıb və bu baxımdan Mishima həm şəxsiyyət olaraq, şəxsiyyəti ilə onun yaradıcılığı qəribə şəkildə qovuşur. Doğrudan da heyrət edirsən ki, insan necə gənc yaşlarından bu qədər az ömür yaşayasan və bu qədər bir-birindən dəyərli, bir-birindən əhəmiyyətli əsərlər ortaya qoya biləsən. Kiçik bir burada haşiyə demək istəyirəm. Süni zəka artıq həm də bədii əsər yaza bilir. Bunu siz ChatGPT-də də yoxlaya bilərsiniz. Ümumiyyətlə, artıq bu eksperimentlər həyata keçirilib ki, süni zəkanın yaratdığı senarilər, mən hələ incəsənətin başqa sahələrindəki uğurlarından danışmıram. Yəni, günün birində süni zəka bizim üçün bədii əsər də yaza bilər. Lakin bu, təbii ki, mənim şəxsi qənaətimdir. Mən o bədii əsərləri niyə qəbul eləmərəm? Əslində, bu da maraqlı bir, bəlkə də buraxılışın mövzudur. Sadəcə ona görə qəbul eləmərəm ki, mənim üçün sənət insanın yaratdığı bir məhsulmu deyim? Yəni, insan zəkasının, insan bacarığının məhsuludur. Ona əgər başqa bir varlıq yaradarsa, mənim üçün əhəmiyyət daşımaz. Necə ki, Mishimanın bu hekayələrini oxuyanda həm də onun üçün heyrət edirsən ki, bu əsərlər gənc bir adamın qələmindən çıxıb onun qələminin məhsuludur. Belə əziz dostlar, mən bacardım ki, çox da onun hekayələri haqqında dərin məlumat vermədən, yəni spoiler vermədən öz bu hekayələr haqqında öz təəssüratlarımı sizinlə bölüşüm. Əgər o oxumaq istəyənlər üçün dediyim kimi bu kitabı məsləhət görə bilirəm. Mishima hərçənd ki xəstəlikdən ölmür, xarakiri edərək ölüb. Mən deyir ki, bu həssaslıqla o elə günün birində o elə gənc yaşlarda da yəni həyatın başa vurmalı idi, başqa cür ola bilməzdi. Çünki bu qədər həssaslıqla rahat, sakit yaşamaq mümkün deyil. Biz bunu elə Mishiman əgər həyatına nəzər yetirsək, orada da görərik. Belə əziz dostlar, sizə tövsiyə edirəm, oxumayanlar Yapon ədəbiyyatından Yukio Mishimanın yaradıcılığı ilə mütləq tanış olsunlar. Onlar üçün ədəbiyyatda yeni bir dünya, yeni bir mənzərə açılacaq, yeni aləmlərin qapısı açılacaq onlar üçün və onlar bu Mishima adlı dünyada olmaqdan, şərt desək bu Mishima adlı o dünyada yaşamaqdan böyük məmnunluq keçirəcəklər. Gələn görüşlərə dək, əgər bəyəndinizsə buraxılışı, kanala abunə olmağı və sonda bəyənmək düyməsini sıxmağı unutmayın. Sağ olun, gələn görüşlərə dək.